Salam hörmətli izləyicilər, bugün Yeni İctimai Nəzarət Şurasının kollektivi olarak şəhidimiz Leytnant Həsənov Nurlanın şəhid bulağının açılışında iştirak etdik və həmin görüntüləri sizə təqdim edirik. Təbrik edirəm, suyu atın. Çəkənlərə icazə verin, xahiş edirəm. Sonra, hər kəs ziyarət. İcazə verin, icazə verin. Bir dənə çəkilək. Yeni İctimai Nəzarət Təşkilatının sədri Ramil Şükürov buradadır. Bu şəxs, yəni ailəyə yaxındır, əməyi böyükdür. Öncədən ona təşəkkür edirəm və sözü Ramil müəllimə verirəm. Buyurun. Allah şəhidlərimizə rəhmət eləsin, şəhidlərimiz unudulmur. Onların ruhu qarşısında başa keçməyəm. Bu qulağının qarşılanmasında həqiqsində bizim zəhmətimiz olub yaxınlar. Mən ilk öncə Yeni İctimai Nəzarət Şurası olaraq şəhidimizin qaldığına başlantı verirəm ki, belə evlat böyüdü, böyüdü. Bundan sonra da, bugünə qədər də, bundan sonra da biz şəhidlərimizin, şəhid ailələrimizin yanındayıq.
Qarabağ qaziləri, müharibə veteranları, şəhid ailələrin yanındayıq. Az təminatlı insanların yanındayıq. Yeni ictimai nəzarət olaraq sizin xidmətinizdəyik. Allah şəhidlərimizə rəhmət eləsin. Və sizin bir diplomunuz var. Şəhidimizin atasına təqdim edəcəksiniz. Buyurun. Bir də müəllim, verərsən tələsməyin bir dənə, zəhmət olmasın. Aha. Şu. Qardaşım, gir sənə mən qardaşım. Təbrik edirəm. Bizim Nurlan bağlamıza mikrofonu yaxın tut mənə, zəhmət olmasın. Xocavəndin azad olunmasına görə əlavə bir medal verir. Bu birisində də Cəbrayilin azad olunmasına görə. Deməli, bizim şəhidimizin 5 medalı var idi, indi oldu. Bunun birin bir tanım anasına verəcəm, bunu birini də atasına. Onsuz da bunlar. Bu ağır yükü bir çəkəcək. Allah rəhmət eləsin. Ən gözəl medal. Torpağın nurla da olsun. Bilsiz, şəhidlik çox uzaq. Artıq nədən danışım? Verdiyin tərbiyyə görə sağ ol. Böyük gün çəkdiyin zəhmətə görə. Ağır da çətin. Bir şey bizim üçün xoşdur ki, əvvəlki şəhidlərimiz, torpağımız işğal oldu, şəhid oldu. Amma ikinci Qarabağ müharibəsində şəhid olanlarımızın hesabına torpaqlarımız azad oldu. Allah rəhmət eləsin, torpağın nurla da olsun. Sizə də bir daha səbirli olmaq arzulayıram. Böyük itkidir, ağırdır, amma şəhid olmaq uzaqdır. Xoşbəxt valideynsiniz ki, belə şəhid olur. Hər valideynin evladı şəhid olur, hər valideyn üçün də bu uzaqlıq olmur. Doğru, doğru. Allah rəhmət eləsin. Allah rəhmət eləsin.